Qocalının indi quruluşu dəyişir. Çox dəyişir. Əvvəllər nə olub bax bizə? Yadınızdadır? Bəli, bəli. Əlbəttə yadınızdadır. Klub idi bura. Bura klub idi. Bura klub idi. Bəli, bəli. Mədəniyyət O vaxtın meydançası qəsəbənin mərkəzi bura idi. Başlıq etməli. Məşəz qabaqdır. Təqdimat olur. İndi Ocalının baş planı da hazırlanıb. Gələcək inkişafı onu görəcək. Allah sizin canınız ona baxaq. Allah köməyiniz olsun. Bu sevinci bizə yaşatdınız. Allah sizi var eləsin. Allah sizi var eləsin. Gəlmişik bir gözəl yer, gözəl vətən. Sizin sayənizdə bu gözəl bayrağın altında sevinci yaşayırıq bugün. Bundan gözəl nə ola bilər? Ocalın indi böyük şəhər olacaq. Allah sizi var eləsin. Mərhələdir. Allah mehriban xanım, evlatlarınızı xoşbəxt eləsin. Valla bundan gözəl xoşbəxtlik nə ola bilər? Yaşayırıq gözəl, hər şey yaxşı. Biz buna layiq sizsiniz. 30 ildən çox vətənizdən məhrum olmuş. 30 ildə demək olar ki, bizim əhali birinci əsrin əsrinin o faciəsini yaşadıq. Qocalı faciəsini burada olan bütün insanlar o faciədən çıxmış insanlardır. Hamısı, yəni bütün bunlara baxmayaraq, bugünkü gündə biz kədərli olsaq da həm sevincimizin həddi hüddü yoxdur. Kədərlik də ondan ötəri ki, biz Qocalı faciəsini yaşamışıq, Qocalı faciəsindən çıxmışıq. Hər bir Qocalıda elə bir ailə yoxdur ki, həmin faciə vaxtı içki verməsin, şəhid verməsin. Yəni bütün bunlara baxmayaraq sizin xarici və daxili siyasətinizin nəticəsində bütün torpaqlarımız azad edildi. Bundan sonra da keçən sentyabr ayında antiterror əməliyyatından sonra da Qocalımız, yəni o separatçı ermənilərdən təmizlənəndən sonra Qocalımız azad edildi. Sizin sahənizdə qısa bir müddət ərzində Qocalımız belə gözəlləşdi. Sizin göstərişinizə əsasən. 8 aya, bundan ucuz əsasən. 8 aya, bax, belə ucunu işlər qurudur. Tapşırıq vermişdim antiterror əməliyyatından dərhal sonra. Dedim ki, birinci növbədə Qocalını bir bərpa etməliyik. Qocalı da cənab verir. İlk şəhid mənim qardaşım. 91-ci il, 91-ci sentyabr ayının 9-undan 10-da keçən gecə 25 yaşında. Necə olub şəhid olub? Döyüşlər gedir. Hücum eləmiş. Yox, dağdan atdılar. Düşdü, o qardaşım da postaydı. Həmin vaxtı biz kəndi qoruyuruz. Hansı tərəfdən atırdılar onu? Bax, o dağım bu işdir. Çətin meşəsində. Həmin vaxtı. Həmin vaxtı. Bu gün Allah sizə dəyməsin. Allah bu xoşbəxtliyi. Bunu mən bir dənə şey bilirəm. Dünyada bunu mən həmişə demişəm. Mənim birinci arzum olub sizinə bax. Belə bir yan-yana sizi yaxından görüb xanımınızla. Mən onu bilirəm ki, dünyada sizin kimi prezident olmuyor. Sağ ol, çox olmayacaq. Həqiqətən bax vicdan. Mən bunu hamı deyir. Bizim Qocalı cəmaatı yox, bütün Qarabağ, bütün Azərbaycan xalqı. Bu tarixdə olmayan bir şeydir. 200 ildə bu əsarətdə yaşayan millət indi nə gözəl yaşayır. Sizin sayəniz. O vaxt axı bura siz yaxşı bilirsiniz. Yəni Dağlı Qarabağ muxtar vilayəti idi. Doğrudur. Və burada yaşayan azərbaycanlılar da istər istəməz buradakı bu erməni rəhbərlərinə tabi olmalı. 100-100 elədi. Ya nə qədər sizi sıxışdırırdılar. Mən Qocalılarla çox görüşmüşəm. Hətta burada tam məktəb də olmuyor. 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 Getsin uşaqlar orada oğuldun. Orada da 1000 dənə əzab əziyyət çəkir. Tüm yarışlara gedəndə də bizi sıxışdırırdılar. Vermirdilər. Azərbaycanlı bir tərəfdə qan kəndi, bir tərəfdə Əsgəran. Hər zaman prezident cənab prezident. Sizin Şuşada, yəni mən kadrlar yadımdan çıxmır. Sizin o cənab prezidentlə qardaş ölkəndə Ərzoğanla görüşürsünüz. Siz xan kəndinə bax o kadrlar yadımdan çıxır. Dediniz ki, olacaq. Olacaq. Bu günlər mən şadam ki, Qocalıdayam. Yəni 32 il bundan qabaq Qocalını itirdik. Yəni mən həsrə düşmüşdüm, yaralanmışdım. Bəli. Xan kəndində mən o həmin yerə getmək istədim. Mənim dedilər ki, olmaz. Yəni bu gün şadam ki, Qocalı faciəsində yaralanmışdım. Xan kəndində saxlayırdılar. Həmin gedib baxmaq olar. Yəni həmin yeri təxmin elədim ki, necə gətirib apardılar. Gedib görərsiz o yerləri. Çünki sentyabr ayından Xankəndiyə də artıq köç başlayır. İnşallah. Birinci köçənlər olacaqlar, tələbələr. Allah və onların müəllimləri. Sizin Qarabağ Universitetində fəaliyyətə başlayır. Sizin sayənizdə. Ona görə bir tərəf olacaq Xankəndi, bir tərəf Ağdam. Ağdam şəhərinə də gəlendir. İnşallah qayıdır. Bəli, cənab prezident, sizin o sayənizdə, siyasətin nəticəsində biz Qocalıya qayıtdıq.
və işlərimizi gördük. Allah işmişdir, şükür Allah. Burada əbədi, əbədi yaşayacaqsınız. Cənab Prezident, mən bu evdə yaşayacaq. Bu evdə? Bəli, bu evdə. Mən sizi evinizə dəvət edirəm. Gedək, gedək. Mehriban xanım da gəldi. Sonra ermənilər gəlib yerləşmişdilər evinizdə. Bəli, bəli. Ermənilər bu evdə yerləşdi və mənim anamı şəhid etdi. Ondan sonra mən bir ailə olaraq 3 əmim oğlum itirdim. Anamı itirdim. Anamın evi. Bəli, bu mənim anam var bu evdə. Anası da şəhid oldu. Hə, şəhid oldu. 3 qız uşağını anam atasız böyüdü. Mənim. Bax, bu ev mənim üçün çox doğma həmənizdir. Bu evim bizə yenidən bəxşidir. Cənab Prezident, məni evimə gətirən Prezident, Mehriban xanım, sizə çox sonsuz təşəkkür edirəm ki, bu mənim üçün yuxu deyil, xəyal deyil, bu bir əsl gerçəkdir. Təşəkkürlər, Cənab Prezident. Sağ olun, gedək evinizə baxaq. Amma əminəm ki, ümidlərinizi heç vaxt itirməmişsiniz. Heç vaxt itirməmişsiniz. Amma ki, cənab Prezident, 32 il zaman keçdi. Amma mən erməni təcavüzünü tanımlaşdılar, birbirini sevdiyim tədqiqatçıya varızdım. 2017-ci ildə biz sizinlə görüşmüşük, cənab Prezident. Deməli, mətbuat günündə görüşmüşük biz. Və orada sizinlə bizim bir səmimi söhbətimiz olubdur. Yəni, siz həmişə Xocalılara xüsusi qayğı ilə yanaşmışsınız. Və Allah elə qismət edirdi ki, mən Ulu Öndərlə də görüşmək nəsib olmuşdu mənə. Bəli, 1995-ci ildə o Xocalıları qəbul edib. Buyurun, cənab Rızlı. Burada sizin həyətiniz burada. Bu həyətdir. Mən bu həyətdə, bax bu həyətdir. Mən həmişə bayaqlar qeyd elədiyim kimi, anamın oğlu övladı olmadığı halda mən bu həyəti becərirdim. Və deyirdim ki, qoy mənim anamın ürəyi büyüsün və mənim anam İndi yenidən artıq yenidən, yenidən burada elə bir həyat gördüm, elə bir gözəllik gördüm ki, mən inanırsınız ki, bəlkə bunu mənim anamın ruhusu görür, bizi görür. Və nə qədər şad olur. Şad olurkən onun evinə cənab prezident gəlir. Bundan gözəl. Bundan gözəl his harada var, cənab prezident? Çox sağ olun. Bunu bizə yaşatdığınız üçün sizə sonsuz təşəkkür edirəm. Güzel, tarixi bir hadisə. Tarixi bir hadisədir ki, ilk dəfə mənim evimə gəlsin, cənab prezident. Buyurun cənab prezident. Hoş gəlmisiniz. Hoş gəlmisiniz. Hoş gəlmisiniz. Sağ olun. Təşəkkür edirəm. Çox sağ olun. Bax, bu evdə, bu evdə doğuldum. Bu evdə büyüdüm. Bu evdə bizim anamız 3 qızı böyütdü. Təhsil verdi, ali təhsil verdi. Bu gözəlliyi bizə siz bəxş edəsiniz. Qocamız siz bizə bəxş edəsiniz. Gözəl də tikilib, mən baxıram, divarları da belə qalındır, möhkəmdir. Və çox yüksək səviyyədə təmir olundu. İndi də bu sözsüz. Çox təşəkkür edirəm. Çox gözəl. İnşallah. Qaz da var da. Hər şey bu var. Yüksək səviyyədə. Evləri təmir olundu və bu evləri bizə bəxş edədilər. Və mən bir şey də vurgulamaq istəyirəm ki, mən özüm erməni təcavüzünü tanıdılmaz iştibar birliyinin sədriyəm. Uzun illərdir Qarabağ xəqiqətlərini dünyada yayılmasında xidmət göstərirəm. Mehriban xanım, nə yaxşı ki, siz Qarabağ xəqiqətlərinin yayılmasında çox böyük xidmətləriniz oldu. Və mən Qocalıya Ədalət Kampaniyasına təşəkkür edirəm ki, biz də azacıq olaraq ona dəstək verdik. Və buna görə də Qocalı soyqırımını dünyaya tanıtdıq. Qocalı dünyaya tanıtdıq. Qocalıya Ədalət Kampaniyasına qədər siz də yaxşı bilirsiniz. Qocalı soyqırım haqqında o qədər böyük məlumat yox idi, geniş məlumat yox idi dünyada. Çünki Ermənistan çalışırdı ki, hər vəclə ki, bunu örtbasdır eləsin. Bizdə də o vaxt belə imkanlar yox idi, sözün düzü. Amma Qocalı Ədalət Kampaniyası bütün dünyaya səs saldı, geniş vüsət almışdı.
Və bunun nəticəsində 13 ölkə Xocalı soyqırımını soyqırımı kimi tanıdı. Bəli, soyqırım. Bundan sonra da mən inanıram ki, Mehriban xanımın, eyni zamanda sizin əməyiniz nəticəsində Xocalı soyqırımı da tanınacaq. Və siz bizə bu 8 ay ərzində belə bir gözəlliyi bəxş elədiniz. İnanın, mən heç vaxt inana bilmirdim ki, bu evimə mən vaxtlı formada gələcəm. Bunu bizə yaşatdım. Cənab Prezident, təşəkkür edirəm. Biz Xocalı soyqırımı abidəsinin, memorial kompleksinin yaradılması ilə bağlı uzun illər məsələlər müzakirə edilirdi. Hətta yer də seçilmişdir. O ana fəryadı abidəsinin yanında layihə də hazırlanmışdır. Ancaq hər il mən son təsdiqimi vermirdim. Çünki ürəyimdə saxlayırdım ki, bu memorial kompleks Xocalıda yaradılmalıdır. Və belə də oldu. Həmən o layihəni biz gətirdik və 26 fevral günündə Xocalıda Xocalılarla bərabər Xocalı memorial kompleksinin təməli qoyuldu və burada inşa ediləcək və bütün dünyada görəcək ki, erməni vəhşiliyi nədir? Bu həqiqətdir. Bunu hər kəs bilməlidir və Ermənistan özü bunu etiraf etməlidir. Özü bizdən üzr istəməlidir. Ancaq bunu etməklə ola bilsin ki, indiki Ermənistan rəhbərliyi bu vəhşilərin, vandalların, qan içənlərin günahlarını bir qədər yumuş ola bilər. Bunu etməsə, məncə Ermənistan özü heç vaxt ayağa dura bilməyəcək. Gərək bu faciəni, bu cinayəti, hərbi cinayətini tanısın ilk növbədə Ermənistan. İnşallah. Allah səsinizi eşitsin, Allah sizi qorusun. Allah sizi bir daha təşəkkür edirəm. Siz gəldiniz, mənim anamın ruhunu şad elədiniz. Mehriban xanım, çox sağ olun. Anamın ruhu necə şad oldu? Biz necə? Bunlar ki, mən özümə çox xoşbaxt edirəm ki, mən bu günləri bu ocaqda. Oğul, oğul evladı olmadığına görə mənə ki, deyilir ki, mən onun oğul evladı olayım. İşıqlandım. Allah işığı siz, biz mənə bəxş edəm. İşığı sönməsin. Allah sizin eviniz var. Ata baba evi. Orada o vaxt bu evin o daş da durur orada. Ermənilərin də yadına çox yəqin çox söhbət qalıb. 1976-cı ildə atamın adı familiyası. Bəli, atamın adı familiyası da. Burada qanunsuz məskunlaşmışdılar. Bəli, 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 bizim evdə məskunlaşmışdılar canım bizim. Burada. Burada baba yerimizi soktu. 20. Bəli, bəli. Görürsən də gözlə görürsən. Bəli, bəli. Buyurun, yana bize birinci konağı Bizim konserv zavodu biraz qabaqda sağda, onunla birlikdə. Biz oxuduğumuz məktəb.
Oran evdə kanserimiz oldu. 8, 10, 10, 10, 10, 10, bizdə 10 illik olub. 10 illik olub. Burada bir məktəb olub, Qocaldı. Qocaldı 3 məktəb olub. 3, 1, 10 illik, 1, 8, bir də 4 illik. 4 illik məktəb olub. Bugün bu məktəb neçə şagird? 133 var. Çox gözəl məktəb. Necə də gözəl. Hani sentyabrda ya gəl, var, var, direktor da qoyulub. Məlum eyyətlə. Gözəl. Her şeyi aladı. Maşallah. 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 Səviyyətdə maşallah gününüz olsun. Maşallah gününüz olsun həqiqətən. Siz layiqsiz buna. Bilirsiniz, sizin qədər əzab, əziyyət çəkən bəlkə də dünyada ikinci belə insanlar yoxdur. Ən az əhali, ən çox şəhid verən. Qocalı balaca bir yer. Ora baxıram, öz-özümə fikirləşirəm ki, mən həmən gecə baxıram. Mən bu Qocaldan çıxıram. O Qarqar çayı ilə, bu qırağı ilə. Yo, Qarqarı keçdi o dağın ətəyi ilə. Dağın ətəyi ilə keçdi biz. Ki onlardan, onlarla rastlaşmadı. 3 günə. 3 günə ki, Ağdamın Şelliyə. Şelliyə. Bəli, 3 günə. O 5 mərtəbədə çayı keçdiyiz dağın ətəyi ilə. Bəli, dağın ətəyi o da Naxçıvan kəndi var idi. Bəli, özü də. Oranmışam. Böyrümə, keçdik. Ağdamın həmən o faciə günü. Hətta orada da pusku yürüb. Faciə günü. Naxçıvan ilə pusku da qurmuşlar orada. Onu mən gözümlə gördüm, cənab izləyim. Qazı deşir, durbanı deşmişdilər. Qazı yandırmışdılar. Cəmaat da hamısı soyuğa düşmüş cəmaat. Qaçdı o istiyə. İnsanların çoxunu orada əsir getirdilər. Onu elə bir pusku qurmuşdular ki, insan soyuq insan hara qaçır? İstiyə qaçır. Onu orada bax hamısının çox adamlarımız əsir.